Değerli izleyiciler, hoş gördük hər birinizi. Sabunçu rayonu Kürdaxanı qəsəbəsinin giriş hissəsində magistral yola yaxın kubçalı 4 otaqlı çox gözəl həyət evi satışa çıxıb. Gördüyünüz bu həyət evidir. 10 sotda yerləşir. Əgər istəsəniz 5 sotda da almaq olar. 5 sotda olan qiymət 75 min manatdır. 10 sotda olan qiymət 88 min manat. Başlanğıc qiymətlərdir, real alıcılara indirim olmayacaq. Həyəti böyükdür. Həyətində bar verə meyvə ağacı çox. Əgər 5 sotda istəsəniz, evin arxa hissəsindən hasar çəkilib veriləcək. Qeyd etdiyim kimi 4 otaqdan ibarətdir. Tam təmirləri şəxsi özüsün tikilmiş evdir. Qazı, suyu, işığı var və daimidir. Həyətində əlavə bisitkası, yay mətbəxi də inşa olunub. Evin hər bir tərəfindən dövr eləmək mümkündür. Əgər hər hansı bir sualınız olsa, zəhmət olmasa, əlaqə saxlayın. Daxil oluruq evə, dəhlizi çox böyükdür. Evin ümumi yaşayış sahəsi 140 kvadratdır. Bura qonaq otağıdır. Qonaq otağının ölçüsü 8'in 4 yarmadır. İstilik sistemi kombidir. Santa qoşağı ayrı-ayrıdır. Bura mətbəxidir. Mətbəxin ölçüsü 4'ün 3 yarımadır. Genişdir mətbəxidir. Satış zamanı mətbəx mebelində evdə qalacaq. Bu yataq otağının ölçüsü 6'nın 5'ədir. Bu yataq otağı 6'nın 5'ə idi. Bu yataq otaqları böyük olduğu için iki yerə bölüblər. Ümumi 4 otaqdır. Əlavə sualınız olsa, zəhmət olmasa əlaqə saxlayın. Diqqətiniz üçün minnətdaram, dəyərli izləyicilər.